Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Burada bir sual var. Sual uzundu lakin kısa manası odur ki, yani bir bacı soruşur ki, boşanıb, lakin indi başka birine ikinci arvat olarak razıdır, yani getmek istəyir ərə. Lakin mesela ondan ibarətdir ki, atası İslam qaydalarını bilmədiyinə görə kəbində iştirak eləmək istəmir. Yəni belə olduğu halda necə kəbin kəstirməlidir? Cavab ondan ibarətdir ki, sən atanı iqna etməlisən, başa salmalısan ki, kəbində iştirak eləməlidir. Çünki sən atan izin vermədikcə, razı olmadıqca, sənin gedib kiminsə kəbinlə, kiminsə ailə qurmağın düzgün deyil. Madem ki, atayın ağlı başındadır və hər şey qaydasındadır. Ona görə burada yeganə yoludur ki, atanı qan etməsən, atanı başa salmasan, razılığını aldıqdan sonra bu işe addım ata bilərsən. Və ortada təbii ki, əgər atan özü utanırsa, çəkinirsə, əminə vəkalət verə bilər, həddi bulğa çatmış qardaşın varsa ona vəkalət verə bilər və yaxud da hər hansı başqa bir müsəlmana vəkalət verə bilər ki, getsən mənim yerimə vəlilik elə. Yəni bu yollardan istifadə olunmalıdır. Amma sırf onun xəbəri olmadan və yaxud da onun razılığını almadan belə şey qadın addım atması düzgün əməl deyil.